22 sonuncu cədvəldəyik. Əvvəla bu cədvələ keçməzdən qabaq onu deyək ki, feilin 3 zamanı var. İndiki zaman, gələcək zaman, keçmiş zaman. İndiki zamanın bitmiş forması yoxdur. Davam edici olduğu üçün bitməmiş zamandadır. Yəni indiki zamanın bir zamanı var. Amma keçmiş zamanın və gələcək zamanın hər birinin 2 zamanı var. Keçmiş zaman olur bitməmiş və bitmiş forması. Məsələn, gedirdim, bitməmiş zamandır, getdim, bitdi, oldu, bitdi. Gələcək zamanda da belədir. Qeyri-qəti və qəti. Qeyri-qəti deyəndə, məsələn, gedərəm, amma qəti olanda gedəcəm. Aydın oldu. İndi keçək. Bax, bu bitməmiş formadan bitmiş formanı almaq üçün, yəni qeyri-qəti zamandan qəti zamanı almaq üçün biz nə etməliyik? Sözün önünə şəkilçi qoymalıyıq. Həmin şəkilçilər prefiks deyilir. Prefikslərlə yazılanlardır. Видовые пары глаголов cüt feillər deməkdir. Baxaq. Видеть, увидеть nə deməkdir? Видеть məstər formasıdır. Bunu həm keçmiş, həm gələcək zamanda biz dəyişə bilirik. Видел görürdü, увидел gördü. Вижу görürəm, yaxud görərəm, увижу görəcəm. Bu qaydada dəyişir bu feillərin hər biri. Знать, узнать. Знал bilirdim, узнал bildim. Знаю bilirəm, узнаю biləcəm. Слышу eşidirəm, услышу eşidəcəm. Слышал eşidirdim, услышал eşitdim. Bu qaydada deməli hər birinin bitməmiş və bitmiş zamanı var. Готовить hazırlamaq, приготовить. Bu oldu bunun bitmiş forması. Hazırladı, bitirdi deməkdir. Deməli, söz önü qoşmalar hansı qoşmalardır? U birinci. Çünki увидеть, узнать, услышать. U artıraraq düzələnlər. Sonra ikinci при artıraraq düzələnlər. Готовить, приготовить. Üçüncü делать, сделать. Eləyirdim, elədim. Делал, eləyirdim, сделал, elədim. Делаю, eləyirəm, сделаю, eləyəcəm və s. S artıraraq düzələnlər есть, съесть, yemək deməkdir, yeyirdim, yedim. Мочь, смочь, bacarırdım, bacardım. Дарить, подарить, hədiyyə etmək deməkdir. Hədiyyə edirdim, hədiyyə etdim. Думать, подумать, düşünürdüm, düşündüm. Ждать, подождать, gözləyirdim, gözlədim. Кататься, sürüşmək deməkdir. Покататься, sürüşdüm. Играть, поиграть, oynayırdım, oynadım. Deməli, по vasitəsindən düzələnlər. Keçdik. Нравится, понравится. Xoşuma gəlirdi, xoşuma gələcək. Xoşuma gəlirdi, xoşuma gəldi. Завтракать, позавтракать. Səhər yeməyi yeyirdim, səhər yeməyi yedim. Mən ancaq keçmiş zamanda deyirəm. Amma gələcək zamanda da eynən bu qaydada olur. Советовать məsləhət görmək deməkdir. Посоветовать məsləhət görürdüm, məsləhət gördüm. Работать, поработать işləyirdim, işlədim. Обещать, пообещать vəd edirdim, vəd etdim. Обедать, пообедать nahar edirdim, nahar etdim. Звонить, позвонить zəng çalırdım, zəng çaldım. Знакомиться, познакомиться tanış olurdum, tanış oldum. Слушать, послушать qulaq asırdım, qulaq asdım. Строить, построить tikirdim, tikdim. Смотреть, посмотреть baxırdım, baxdım. Гулять, погулять gəzirdim, gəzdim. Бегать, побегать qaçırdım, qaçdım. Танцевать, потанцевать rəqs edirdim, rəqs etdim. Спать, поспать yatırdım, yatdım. По yla olanlar daha çoxdur gördüyünüz kimi. Помнить, вспомнить xatırlayırdım, xatırladım. Платить, заплатить ödəyirdim, ödədim. За ilə düzələnlər, vs, vs ilə düzələnlər. Хотеть, захотеть istəyirdim, istədim. Интересоваться, заинтересоваться. Maraqlanırdım, maraqlandım. Болеть, заболеть, ağrıyırdım, yəni xəstələnmişdim, xəstələndim. Писать, написать, на vasitəsindən düzələnlər. Yazırdım, yazdım. Рисовать, нарисовать. Çəkirdim, çəkdim. Читать, прочитать. Oxuyurdum, oxudum. Пить, выпить. İçirdim, içdim. Учить, выучить. Oxumaq, oxuyurdum, oxudum. Pro, v vasitəsindən düzələnlər. Bəzi feillər bitməmiş haldan bitmiş hala keçirmək üçün söz önü qəbul etmirlər. Bu işi öz içərisində həll edirlər. Yəni, onlara söz önü əlavə etmək olmur. Amma yenə bitməmiş olurlar. Yəni ki, bunlar söz önü qəbul etmirlər, amma bitməmiş feil ola bilirlər. Bunlar hansılardır? Həmin feillərə baxaq. Birinci qrup buna A-nın, Ya-nın İ-yə keçməsi qrupu deyək. A, Ya hərflərini İ ilə əvəz edirik. Misal üçün, встречать, встретить. Qarşılayırdı, qarşıladı. Изучать, öyrənirdi, изучить öyrəndi və s. Отвечать cavab vermək, объяснять izah etmək, ошибаться səhv salmaq, повторять təkrar etmək, поздравлять təbrik etmək, разделять bölüşmək, получать almaq, изучать öyrənmək, оставлять yəni qoyub getmək, tərk etmək, решать həll etmək deməkdir. İkinci ıva qrupu deyilir buna. Iva qrupu. Arada va düşür. Məsələn, вставать, встать. Dururdu, durdu deməkdir. Так, давать vermək, забывать unutmaq, закрывать bağlamaq, открывать açmaq, одеваться geyinmək, опаздывать gecikmək, показывать göstərmək, рассказывать nəql etmək, спрашивать soruşmaq, заканчивать bitirmək, заказывать sifariş etmək. Üçüncü olacaqdır, qarışıqdır burada. Burada deməli həmin nu qrup var, arada nu düşür, nu hissəciyi düşür. İ qrupu var, i-nin itməsindən düzələnlər. Bir də kökdən dəyişən sözlər var. Məsələn, брать götürürdü, взять götürdü. Покупать, купить. Burada kupa, a i-yə keçdi, купить oldu. Almaq deməkdir. Говорить kökdən dəyişdi, сказать deyirdi, dedi. Ловить tuturdu, поймать tutdu. Садиться oturmaq, сесть oturdu. Становиться olmaq, стать var olmaq deməkdir, oldu. Начинать başlamaq, начать başladı. İ düşdü burada gördüyünüz kimi. Выбирать, выбрать. İ düşdü, seçim etmək deməkdir. Seçirdi, seçdi. Находить tapmaq, найти tapdı deməkdir. Проводить yola salmaq, провести yola saldı. Понимать başa düşmək, понять başa düşdü. Отдыхать istirahət etmək, отдохнуть yenə istirahət etdi.